Lancaster çaplı ov tüfəngi cəmi xəzinəsi 5 güllə tutur və bu 5 güllə ilə 4 nəfəri qətlə yetiribdir. Yəni bu adamın, yəni belə deyim ki, elə belə, yəni adi bir adam olmadığına işarədir. Çünki 5 gülləyə 4 adam öldürmək üçün kifayət qədər soyuqqanlı qatil, soyuqqanlı killer olmaq lazımdır. Və indiyə qədər bu cür, yəni bu cür cinayətkar bir təbiətə malik adamın, axtarışda olan adamın azadlıqda qalması, bundan başqa nəyisi azadlıqda qalması, hətta ayrı əmlak məsələləri dövlət xidmətində çalışan kimlərləsə əlbir olaraq vətəndaşlara pul atması, fırıldaqçılıqla məşğul olması, qonşularının da bu yöndə açıqlamaları var ki, biz onu maşenlik kimi tanıyırdıq. Yəqin ki, siz də həmin videolara baxırsınız. Bir qədər, yəni, insanda suallar yaradır. Yəni, nəyə görə belə bir qatı cinayətkar azadlıqda olub, tapılmayıb və hər şey gəlib bu dərəcdə bir faciəvi sonluqla yekunlaşdı ki, həm təbii özü öldürüldü, yəni o etdiyi cinayətin bədəli kimi, həm də eyni zamanda 3 günahsız polis və nəhayət həmin o Rövşənin qonşu da öldürüldü. Bilirsiniz, bu məsələ müxtəlif aspektlərdən analiz olunmalı və olunacaqdır. Məsəl üçün, polis əməliyyatında niyə, məsəl üçün, təhlükəsizlik tədbirləri alınmamışdır, bu qatı cinayətkar idisə, bunun məsəl üçün, odlu silahın olub-olmaması var deməkdir. Əvvəlcədən müəyyənləşdirilməmişdi. Yəni, bu əməliyyat idimi, yoxsa sadəcə dəvət üçün gediblərmişmi? Yəni, birisi adətən bizdə necə olur polisə dəvət? 2 nəfər polis nəfəsi çağışır, 1 nəfər zabit gəlir ki, bizdən idarəyə gedəcəksən. Yəni, böyük əksəriyyətdə gedir. Üç polis əməkdaşını qətlə yetirən insana az qala bəraət verdirirlər, bəraət qazandırırlar. O polis nəfərləri, baxın, biz müxalifət deyil və bütün günü iqtidarın müxtəlif məmurlarını da, nazirlərini də, kimləri tənqid edirik və onlarla mübarizə də aparırıq. Amma indi siz mənə deyə bilərsinizmi ki, o polis, üç polisin hansısa bir naziri idi, nazir mavini idi, oliqarx idi? Onlar da sizin bizim... Kapitan Eldəniz Məmmədov, Sercantlar Mahir Ağayev, Mirəli Heydərov. Yəni, hər üçü də sadə insanlar idi və bu, burada sadə insanların qətlə edilməsindən gedir, polislərin qətlə edilməsindən. Yəni, hansı haqla, hansı mənəvi və hüquqi haqla biz deyə bilərik ki, yaxşı eləyib öldürür. Elə bir şey mümkün deyil. Yəni, o doğru da deyil. Yəni, tutaq polisin fəaliyyətində qanunsuzluq var idisə, qanunsuz fəaliyyətlər var idisə, onu da cavab vermə metodları var idi. Hər halda bu faciəlidir. Bizim də o dəfn mərasimlərində baxdıq, o qətlə yetirilən gənclərdən birinin yaxın zamanlarda toyu dolasıymış, atası da danışdı. Yəni, buna necə bəraət qazandırmaq olar? Amma hə, qaranlıq nüanslar var, tutaq ki, suallar doğuran məqamlar var filan var. Bunlar da sonraki dönəmdə aydınlıq gətirilməlidir. Amma ortada bir fakt var, qatil var, qətlə yetirilənlər var. Və burada bizim mövqeyimiz aydındır. Biz heç bir zaman, heç bir səbəbdən qatilin yanında ola bilmərik. Yəni, onda belə çıxır ki, hər ona qarşı olan haqsızlığa görə əlinə bir Lancaster alıb, bir avtomat alıb, düşsün şəhərin canına. Elə kimin kiminə xoşu gəlmir, geçsin güllələsin və qıraqdakılar da ona bəraət qazandırsın ki, düz edib. Yəni, burada qanunlar hara getdi, dövlət hara getdi, dövlətçilik hara getdi. Ha, digər suallara da, yəni, yenə deyirəm, istintaq qurumları, istintaq idarələri gərək xalqın suallarına, medianın suallarına və yaxud da o qaranlıq qalan nüanslara aydınlıq gətirsin ki, şübhələrə, manipulyasiyaya və digər bu məqamdan su istifadə etmək istəyən qüvvələrə imkan verməsin, şərait yaratmasınlar ki, bu əlavə provokasiyalar meydana çıxsın. Amma hər halda mən bir daha buradan vermədə gedənlərə və ya belə qətlə yetirənlərin arasında başsağlığı verirəm. Allah məkanlarını cənnət eləsin. Təbii ki, biz heç kim, yəni polisin, yəni o günahsız polislərin, yəni qətlinə haqq qazandırmır. Amma bilmirəm, siz izlədiniz, izləmədiniz. Sosial şəbəkələrdə buna bir mənalı münasibət deyil, nə mənalı bir mənalı münasibət deyil. Sanki adamlar nifrət, yəni püskürürlər. Xüsusən polislə münasibətlərdə mən belə başa düşdüm ki, adamların problemləri var. Polisdən qorxurlar, polisdən çəkinirlər. Polisin əlbəttə yaxşı əməlləri öz yerində ictimai asayişin təmin olunmasında, Qarabağ müharibəsində. Amma eyni zamanda polisdən bir qəribə ictimai narazılıq dalğası da var sanki. Belədir, yoxsa sadəcə belə təqdim olunmağa çalışılır? Bilirsiniz, təbii ki, dünyanın heç bir ölkəsində demək olar ki, polisi sevmirlər. Yəni, hansı ölkədə polisdən əslində polisləri, polis qanunun keşikçisidir və polisi
polisdən qorxmaq, baxır hansı polisdən qorxarlar, amma vətəndaş yox, cinayətkar qorxmalıdır polisdən. Polisdən günahı olan qorxmalıdır, polisdən qanunu pozan qorxmalıdır. Amma sadə vətəndaş dövlətin qarşısındakı öhdəliklərini yerinə yetirən, belə deyək, vicdanlı vətəndaş polisdən qorxmalı deyil, polisə güvənməlidir, polis öz arxası dayağı hesab eləməlidir. Yəni amma bizdə hə, məsələn Hacı Məmmədov obrazı da var da, polis obrazı olur, bütün polis organları. Deyirəmsə polisin başında olan cinayətkar. Bəli, amma bizdə eyni zamanda 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsində şəhid olan polislərin... Tutaq ki, Əlif Hacıyev də olub məsələn. İndi, baxın, belə deyək, Hacı Məmməd da var, Əlif Hacıyev də var, siz demiş. Hər ikisi polis, yəni biri Qarabağ qoruyurdu, biri insanları oğruyurdu. Yəni, bu məsələlərlə bağlı gərək polislə, daxil işlər orqanlarda daimi olaraq öz imicinin yaxşılaşdırılması, cəmiyyət arasında nüfuzunun artırılması istiqamətində işlər görsün. Yəni, bu mütəmadidir. Bu, necə ki, həyat davam elədikcə mübarizə davam edir. Orqanlar olduqca da onu sevən də, sevməyən də olacaq və orqanlar çalışmalıdır ki, ona rəğbət olanların sayını artırsın. Məsəl üçün, pandemiya dönəmində, məsəl üçün, deyək də, gedir polislər hansısa xanım, yaşlı xanımlara su aparırdı, çörək alırdı. Bu gedişlər ağıllı gedişlər idi, lazımlı gedişlər. Və yaxud xatırlısınız, Binəqədidə binalar yanandı, orada polis əməkdaşları yanğın söndürənlərdən öncə orada uşaqları, filanları çıxartmağa kömək edir. Yəni, belə polis obrazlarını önə çəkmək lazımdır. Və polisləri də xüsusi təlimlərdən keçirmək lazımdır. Yəni, vətəndaşla ünsiyyət qurarkən və lap cinayətkarla, lap vicdanlı vətəndaşla ünsiyyət qurarkən məsələn, indi bax, COP-a hazırlaşırıq da, COP29. Məsələn, mən bilən, hüquq mühafizə orqanlarının əməkdaşlarına xüsusi kurslar keçilir, ünsiyyət, dil, davranış. Bunu öz vətəndaşlarımız üçün də eləmək. Yoxsa bəzi polislər Sovet dönəmindən qalan təfəkkürlə hərəkət edir. Ona görə də cəmiyyətdə belə bir aqressiya yaranır. Əslində, Daxili İşlər Nazirliyi məncə bu nüansı göz önündə bulundurmalıdır. Yəni, bunu görməməzlikdən gəlməməlidir. Yəni, düşünməməlidir ki, yox, bizə qarşı deyən hamı qərəzlidir, hamı düşməndir, yox. Yəni, qərəzlilər də var, düşmən də var, amma hər halda hansısa polisin, hansısa fərdi şəkildə polis nəfərinin və yaxud hansısa polis sabitinin öz başınalığından əziyyət çəkənlərin də burada etirazları var. Hər halda nəzərə alınmalı deyə düşünürəm. Heç kim deyə bilməz ki, mələkdir və yaxud da heç kim deyə bilməz ki, hamısı orada ki, var, şeytan. Eldəniz Ömərov edir, onlar da bizim bağlarımızdır, amma polis gərək özünü polis kimi yaparsın, quldur kimi yox. Onların əlində həbs barədə hər hansı bir sənəd olubmu, yaxud da o adamı polisə dəvət edə bilərmi? Eldəniz və burada biraz məsələ dəyişir, çünki bu adam axtarışda olan adam olubdur və təbii ki, onun həbsi barədə yəqin ki, sanksiya olub ki, yəni bu adamlar polis dəstəsi gedib o adamın evinə. Bu suala biz də onu deyirik, deyib cavablandırılsın, çünki bəzən bu sualların daha operativ şəkildə istinadə açıqlanmalıdır bütün detallar. Ortaya çıxır. Müxtəlif sözlər var, mənim də suallarım var içində. Düzdür, indiki məqamda belə deyək, 3 nəfər polis əməkdaşı bir mülki şəxs dünyasını dəyişib. Bəlkə də indi fikirləşin, onların ailələri də bu diskussiyalara baxırlar. Və Rövşən də nəzərə alınmaqla 5 nəfər. Yəni onların ailələri də bu diskussiyalara baxırlar və deyir biz nə hayda, siz nə hayda. Amma hər halda bu məsələlər mütləq nəzərə alınmalıdır və media ilə mütləq işlənilməlidir. İctimai fikir nəzərə alınmalıdır, ictimai məlumatlandırılmalıdır. Bu istintaq sirri deyib keçsən, hərə ağlına gələn nağılı yazacaq, hərə bir informasiya ötürəcək və informasiya kirliliyi fonunda da xoşa gəlməz hadisələr belə deyə yaranacaq. O baxımdan da mütləq informasiya verilməlidir. Kim idi, nə idi, niyə getmişdi, niyə o saatda gedilmişdi, hansı maddə ilə axtarışdaydı, necə oldu polislər qətlə edildi, polislərin üzərində silah var idi mi, yox idi mi, var idisə necə oldu? Yəni, bunların hamısı məncə gün işığına çıxarılmalıdır. Düz deyə indi başa düşürəm, nə qədər az informasiya verilsə, o qədər az söhbətlər gedir, amma manipulasiya imkanları. Biz nəzərə alaq ki, biz artıq qonşularından təhdid gözləyən Fransa kimi, Amerika kimi ölkələrlə geosiyasi arenada mübarizə aparan bir ölkə. Yəni, belə məqamlardan istifadə eləməyə çalışan kifayət qədər qüvvələr ola bilər. Nəzərə almalı. Eyni zamanda dünəndən bəri əmlak məsələləri dövlət xidmətinin rəis müavini Rüstəm Şahbazov
onun qardaşı Teymur Şahbazov, yəni bu adamların adları çəkilir bu işdə və Bakı sakini Abbas Dadaşov onlardan şəhidçi olub və bildirib ki, həmin o Rüstəm Şahbazovun qardaşı Teymur Şahbazov məhz dünən polislə atışmada, yəni öldürülən Rövşən Allahverdiyevlə birlikdə ona qarşı dələduzluğa yol verib və üst-üstə 236 min manat pul alınıbdı Bakı sakini Abbas Dadaşovdan. Yəni sadəcə olaraq bu məsələlərə də bir qədər daha belə hesab edirəm ki, tez aydınlıq gətirilməlidir. Çünki artıq bu ictimaiyyətin diqqət mərkəzinə gələn bir kriminal hadisədir və burada dövlət orqanının adı da hallanır. Zaten əmlak məsələləri kifayət qədər son zamanlar Azərbaycanda diskusiya mövzusu, bilirsiniz, bir adama 3-4 evin satılması və yaxud da kimisə əmlakının qanunsuz ələ keçirilməsi filan kimi məsələlər var. Məncə həmin agentlik də özünü karlığa, körlığa vurmalı deyil, rəsmi mövqe bildirməlidir. Adı hallanan adamlar da hər halda istintaqa cəlb olunmalıdır. Bu məsələlər aydınlaşmalıdır. Eyni zamanda Rövşən Allahverdiyevin, yəni Türkiyəyə gidib gəldiyi bildirilir. Ona görə də bizim tamaşaçımız sual verir ki, bu adam axtarışda olubsa, bəs niyə hava limanından gömrükdən keçəndə tutmayıblar? Nə tər olub ki, gəlib evinə girə bilib? Hökumət dovşanı da arabada yox, göydə tutur. Bu da çox... Siz baxın, o suallardan biri ki, polisə dəvət olunmuşdur mu? Dəvət olunmuşdursa, gəlməmişdirsə, gizlənirsə, niyə evində gizlənir? Adının gizlənən evində gizlənir. Və yaxud da bu xüsusi ağır cinayətkar isə, yenə qeyd edirəm, polislər niyə tutaq ki, sadə formada, adi formada gedib, yəni xüsusi, belə deyək ki, o, qrupa zaxbar da bilir, onu əməliyyat qrupu hazırlanmayıb. Yəni, burada suallar çoxdur. Amma bu sualların da cavabı nə sizlər, nə bizdə bizə versiyalar iləri sürə bilərik. Amma həqiqətləri hər halda orqanlar bilir. Mən əminəm ki, yaxın zamanlarda bundan bağlı bir açıqlama verəcəklər və verməlidirlər. Çünki görürsünüz, insanlar haqlı sualları ortalığa çıxır. Və inşallah ki, bu məsələdə öz həllini tapar. Çünki, yenə deyirəm, bu hadisə nə qədər ağır olsa da, bugün Azərbaycanda daha ciddi siyasi gündəm var. Yəni, bu əslində bir kriminal hadisədir və bir siyasi yükü, siyasi ictimai yükü daha az olan bir kriminal hadisədir. Amma məsələn, seçkilər var, Qarabağ məsələsi var. Məsələn, bu məsələləri ikinci plana atmamalıdır bu məsələdir. Aydındır.